Salam əziz xanımlar, kanalıma ve mətbəximə hoş geldiniz. Bugün sizlerle Qarabağ mətbəxinə ait buran plov hazırlayacağım. Başlayaq hazırlamağa. 1 kilo yarım buranı götürmüşəm. 2 stekan lobyadır, 2 baş soğandır, 3 stekan düyüdür, 100 gram gavalıdır, duz, 2 xörək qaşığı şəkər tozu, 2 xörək qaşığı yağ. Əvvəlcə qazanımızın dibinə soğan əlavə edirəm bu cür. Doğramışam xırda-xırda soğanı. Üzərindən boranını əlavə edirəm. Yəni kubik formasında doğramışam boranını da bu cür xırda əlavə edirəm üzərinə. Daha sonra düyünü əlavə edirəm. Yəni qat-qat edirəm, qarışdırmıram. Bu cür qat-qat yığıram. Üzərindən lobyanı əlavə edirəm. Gavalı qurularını əlavə edirəm üzərindən. Tuzlu əlavə edirəm. Şəkər tozudur, bu tür əlavə edirəm qatların üzərindən. Yenidən buranı əlavə edirəm. Düyü əlavə edirəm yenidən bu cür. Soğan əlavə edirəm üzərindən. Lobya əlavə edirəm. Lobya xırda lobyadır, aş lobyası. Qaynatmışam əvvəlcədən. Gavalını əlavə edirəm yenidən. Duz, şəkər tozun səpirəm üzərindən. Bu cür axıra qədər qat-qat düzürəm bütün ərzaqları. Daha sonra üzərinə yağı əlavə edirəm. Bir stəkan yarım su əlavə edəcəm üzərinə bu cür. Və vam odda, yəni qazın lap zəif xodunda dəməb qoyacağım. Buran plovumuz hazırdır. Pişdi, çox gözəl tamı var, dadı var. Ətri bürüyüb bütün evi. Düyülər çox gözəl qalıb, dəndəndi, əzilməyib. Dadı da çox ləzzətlidir. Əgər bəyəndinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənməyi, yaxınlarınızla paylaşmağı unutmayın. Yeni videolarda görüşərik.